Uşağına karanlığa ocağına. Şimdi bu evde ne gaz var, ne ışık var, hiçbir şey yoktu. İlken neyini su gidiyor, bize bir zar mı yetiştirdiniz? İki tane de uşağına kalmışam. Allah hakkı uçur. Her tarafı uçur. Bak. Allah. Deyir ki, gelmişim Mirza Bey'in yanına, deyir ki, ev yiyesinin özüne ait. Gördüğünüz bu qəzalı evdə yaşayan İmişli rayonu 32-lər kəndindən olan gənc bir ailədir. Gənclər dəfələrlə icra hakimiyyətinə kömək üçün müraciət etsələr də müsbət cavab ala bilməyiblər. İndi isə kanalımız vasitəsilə onlar ölkə rəhbərliyinə müraciət edirlər. Salam hörmətli tamaşaçılar, Kanal 13-ün izləyiciləri. Bu gördüyünüz İmişli rayonunun 32 kəndində, Aracın qırağındadır. Gənc bir ailənin evidir. Bax, iki körpə uşaqlıdır. Yaşayışına baxın bunu. Dəfələrlə İmişli rayon icra hakimiyyətində hər iki tərəfdə xanım da, bəy də, özü də icra hakimiyyətinin qəbulunda olublar. Bax, baxan olmayıb buna. Baxın buna. Bax, həmin bir epizoddur. Həmin bir yerdir, bax. Bu uşaqlar da, bunun da körpə uşaqlardır. Bax, bu evdə yaşayırlar. Alafzat hamısı basıb, kol mol basıb hamısın bu həyatı. Qalıblar belə çıxılmaz vəziyyətdə. Bax. Bu da evin girişidir. Evin girişidir bu da. Baba baba eve girecek. Bu da evin içerisidir. Evinin içerisidir bak. Yağışı var, suyu var, qarı var, küləyi var. Burada necə yaşayabilir bu gənc ailə? Bak gördüğünüz kimi əziz, hörmətli. Tamaşaçılar, baxın, Kanal 13-ü izləyicilər. Baxın, bu da bunun güya ki, kuxnası kimisidir. Bu da həmin barədə, bax, gənc ailədirlər. İki uşaqla, bax, bu evdə nətər yaşasın. Burada bunun yataq otağıdır. Görün, nə gündədir, baxın. Baxın, görün, ev abırıdır bu. Bəs bu... İki dənə övladı var, böyüdə bilmir. Evdə də cücülər zatamısı. Cürə bə cürə deyir, cücülər çıxır, nə bilim nələr olur. Mən 32 sakini, Müşlər 32 sakini, Arazın qırağında işim, Mehtaliyev, Rəşxana Qədir qızı. Gördüyünüz kimi bu yerdə yaşayıram, iki dənə uşaqla. Neçə dəfələr icra hakimiyyətinə gedmişəm. Gəlib baxmıyorlar, kömək eləmirlər. Yoldaşım da işləmir. Dilənçik bir yerdə düzdür zat, hər yer, hər dəqiqəsi ölümdür. Xarş edirəm prezidentimizdən, Mihirvan xanımla, Leyla xanımla, Sahil baba evdən bizə kömək eləsinlər. Yəni dəfələrlə imişdə olmuşsunuz, belə icra hakimiyyətində? Dəfələrlə gedmişəm, deyir ki, demişəm ki, mən kömək eləyəm, deyir ki, bizə elə vəsait ayrılmıyor ki, sizə kömək eləyək. Deyirəm, bəs uşağı uçacaq, ki, uşağım qalacaq, deyir, bizi deyir ki, kimə deyirsən, deyirəm. Sizin bəy yaxşı, indi qazuz yoxdur, işıqız yoxdur. Bəl, qaranlığa yaşayırıq. Evin də qırağı dörd bir tərəfi, içəri çörlü yaman gündədir. Bəl, bununla əlaqədər olaraq, qurumlar gəlib baxmayı bilmişdir aynı. Fəvqaladə hallara zəng elədim, fəvqaladə hallara dedik ki, geçsin Səfa bəy baxsın, bizə məlumat versin. Mən də Səfa bəyə dedim, dedi ki, bizə elə büdcə ayrılmıyor ki, sizə baxış getirdim. İcra hakimiyyətində işləyir. İcra hakimiyyətində. Dedim, icranın başçısı ilə görüşək, qoymadı görüşməyə ki, yox, olmaz, yəni qarantiyaya görə. Dedi, yəni, özüm gəlib baxacam, gəlib baxmadı. Bax, eləncə yaşayırıq. İndi yoldaş ocaq işləmir. Xeyr, ocaqda var, ocaqda var. Gedib yan çək edə bilər ocaqda. Gördüyünüz kimi, qazıdır ocaq. Yaşadığımız ev yox, qazımız da yox. Körpə uşağına qaranlığa ocaq var. İndi bu evdə nə qaz var, nə işıq var, heç bir şey yoxdur. İlkən neyini su gedin övrəm, bizə bir zar mətləyəcək. Hə. İki dənə də uşağına qalmışam, Allah haqqı uçur. Hər tərəfi uçur, bax. Allah. Deyir ki, gelmişəm Mirza bəyin yanına, deyir ki, ev yiyəsinin özünə ait. Və yaxşı, bura hakimiyyətin nə lazımdır ki, gəlib bizə baxmaqlar.
İndi isə həmin xanım ölkə rəhbəri cənab prezidentə, Mehriban xanıma, Sahil Babayevə, Leyla Əliyeviyə səslənir ki, çarəsiz gündə yaşayır, xahiş edir, üst tutur Azərbaycan xanımı kimi sizdən kömək istəyir. Bir ana kimi xahiş edirəm, siz nəyə kömək edəsiniz? İki uşağım qalıb, uçsa bəs, səfa bəyə deyirəm, uçsa iki uşağım qalsa nə qayıracam, deyir ki, ev yəsinin özünə aiddir ev tikməyə, bizə aiddir, kimimizə bəs.